Salam əziz şagirdlər, hörmətli binokul kanal izləyiciləri. Düz xətti bərabər sürətli və dəyişən sürətli hərəkətə aid son bölüm test tapşırıqlarının izahını təqdim etməkdə davam edirəm. Dövlət İmtihan Mərkəzinin buraxdığı test toplusunun səhifə 30 34 arası test tapşırığına izahını vereceğim size. Bir nömrəli test tapşırığına baxaq. Sual belədir. Jiguli avtomobili Bakıdan Şəkiyə qədər olan 320 km məsafəni 5 saat müddətində gedir. Avtomobilin yola görə orta sürətini hesablayın. Verilib deməli yolun uzunluğu 320 km. Zamanda verilib T bərabərdir 5 saat. Çevirməyə ehtiyac yoxdur, çünki cavablarda saatda kilometrləndir. V orta bərabərdir S ümumi bölünsün T ümumidir, bilirsiniz. Gedilən bütün yolun burada S-də yazmaq olar təbii ki 320 bölünsün 5-dir. Oradan da cavab alınar deməli 64 kilometr saat. Doğru cavab deməli B variantı olacaq. Növbəti test tapşırığı. İki nömrəli test belədir. Üç vahidi. Dört nömrəli test tapşırığına baxaq. Şəkildə görürsünüz, deməli, sürətin proyeksiyon zamandan asılıq qrafiki verilib. Sual belədir. OX oxu üzrə düz xəttlə hərəkət edən cisimlərin sürətlərinin proyeksiyalarının zamandan asılıq qrafikləri təsvir olunmuşdur. A cismin hansı cismə nəzər sürətinin modulu ən kiçikdir? A cisminin hər hansı cismə nəzər, məsələn, bir cismə nəzər sürətinin modulu deyəndə nisbi sürət düzlənir. Biliriz ki, VA çıxılsın V1 hesablanır. Bu fərq nə zaman ən kiçik olar? Hər ikisi eyni istiqamətdə hərəkət edərsə və A cisminə ən yaxın olan A cisminə ən yaxın olan bir cismidir. Ona görə də A cisminin bir cisminə nəzərən sürətinin modulu ən kiçik olacaq. Doğru cavab deməli Y variantı. 5 nömrəli test tapşırığına baxaq. 5 müxtəlif cismin sürət vektorları təsvir edilmişdir. Hansı cismə nəzərən A cismin sürətinin modulu ən böyükdür? Cisimlərin sürətləri modulca bərabər. Bu əslində 4 nömrəli tapşırığın davamı kimi baxmaq olar. Hansı cismə nəzərən sürətin modulu ən böyükdür deyəndə onlar bir-birinə qarşı, yəni əks istiqamətdə hərəkət etməlidir. Ya belə olmalıdır, ya da biri bu istiqamətdədirsə, digəri belə. Yəni, bir-birinə əks istiqamətdə hərəkət edib, bir düz xəttlə və ya paralel düz xəttlər üzrə olarsa, onların birinin digərinə nəzərən sürətin modulu böyük olacaq. Yəni, bu zaman sürətlər toplanır deyirik. Ona görə də A cisminin 4 cisminə nəzərən sürətin modulu ən böyük olacaq. 4 cisminə doğru cavab deməli 5 nömrəli testdə B variantı olacaq. 6 nömrəli test tapşırığı buna uyğundur. 7 nömrəli tapşırığa baxaq. V1 bərabərdir saniyədə 6 metr, V2 bərabər saniyədə 8 metr olduqda birinci avtomobilin ikinciyə nəzərən sürəti. Birincinin ikinciyə nəzərən sürəti deyəndə V1 çıxılsın V2 nisbi sürət mövzusundan bilirik. Arabalar deməli, belə eləyək biz, OX oxunu sağdan sola yönəldək, bu bizdən asılıdır, seçilmiş ox istiqamətində deyəndə, o oxun istiqamətini biz əgər verilməyibsə, özümüz seçə bilərik. V1 cismi sola doğru hərəkət edir, V2 cismi isə sağa doğru hərəkət edir. V1 2 bərabər V1 çıxılsın V2 yazdıq. Bu da bərabərdir. V1 6-dır.
çıkılsın. V2 vektoru, yani V2 vektörünün proyeksiyası seçilmiş okunun eksine olduğundan V2 küçüktür. V2 küçüktür, sıfır olduğundan menfi 8 yazırıq. Bu da 14 metre bölünsün saniye olacak ki doğru cevap A variantı 7 nömrəli test tapşırığında. 9 nömrəli test tapşırığı da bunun kimidir. Orada da görürsünüz ki birbirinin əksinə hərəkət edir. Daha onu proyeksiyalarına göstərməyəcəm. Yəni olduqda birinci avtomobilin ikinciyə nəzərən sürətini hesabla deyir. Yəni V1 ikini soruşur bizdən. V1 çıxılsın, V2 yaza bilərik. V1 10 seçmiş oxu. İndi soldan sağa yönəltsək V2 vektorun proyeksiyası mənfi olacaq. Da mənfi 15, bu da 25 metre bölünsün saniye olacak ki doğru cevap 8 nömrəli testdə A variantı. 9 nömrəli test tapışına baxaq. İkinci avtomobilin birinciyə nisbətən sürətin modulu nəyə bərabərdir? Bunlar hamısı tip etibarıyla eyni testlər sayılır. Deməli, hər ikisi eyni istiqamətdə hərəkət elədiyindən ikinci avtomobilin birinciyə deyirsə V2 1 bərabərdir, V2 çıxılsın V1, onda 90 çıxılsın 80 bərabərdir, 10 kilometr bölünsün saat olacaq. 9 nömrəli testin cavabı olacaq, deməli B variantı. Onda bunun kimi olduğundan orada bir-birinin əksinə yönəlir istiqamətdə. Onda toplanacaq şifahi, deyim mən, 10 nömrəli testin cavabı 170 olacaq, yəni A variantı. 11 nömrəli test tapışırığı gəminin çayın axını istiqamətində sürəti 25 saatdə kilometr axın istiqamətində V axın istiqamətində bərabərdir 25 kilometr saat. Əksi istiqamətində V qarşı yazaq onu. 14 kilometr saat çayın sürətini tapılması tələb olunur. Çayın sürəti düzdür. Axın istiqamətində və axına qarşı sürətlər verilibsə, onda çayın sürətini tapmaq üçün axın istiqamətində sürətdən axına qarşı sürəti çıxıb 2-yə bölmək lazımdır. Yəni 25 çıxılsın 14, bölünsün 2, o da 11 ilə 11-i də 2-yə böləndə 5 tam 15. Əgər sizdən bu sürətlər bir çayın sürətini soruşsaydılar yeri gəlmişkən deyim ki, onda toplayıb 2-yə bölmək lazım idi. 12 nömrəli test tapşırığına baxaq. Burada şəkli görürsünüz deməli. Düz xəttdə hərəkət edən iki cismin sürətinin proyeksiya zamandan asılı qrafiklər verilmişdir. Müşahidə başlanğıcından 3 saniyə sonra ikinci cismin birinci cismə nəzərən sürətinin proyeksiyasını hesablanması tələb olunur. Və 3 saniyə sonra ikinci cismin birinciyə nəzərən V2 çıxılsın V1 soruşulur deməli. 3 saniyə sonra hər ikisinin sürəti 10 olduğundan 10 çıxılsın 10 bərabərdir 0 olacaq. Yəni 12 nömrəli testin cavabı C variantı. 13 nömrəli test tapşırığı 12-nə eyni olduğundan onun izahını verməyəcəm. 14 nömrəli test tapşırığına baxaq. Əks istiqamətdə bərabər sürətli hərəkət edən iki cismin hər birinin yerə nəzərən sürəti 2 dəfə artırılarsa, onların bir-birinə nəzərən nisbi sürəti necə dəyişər? Bunu qiymət verib eləsək daha yaxşı olar məncə. Onların bir-birinə nəzərən nisbi. Məsələn, deyək ki, V1, 2 bərabərdir. V1 çıxılsın, V2 ilə hesablanır deməli. Əks istiqamətdə, bir dəfəlik yazaq ki, bayaqdandan qeyd elək, əks istiqamətdə isə sürətlər toplanır. V1, 2 olsa da, V2, 1 olsa da. Bunların hər birinin sürətini V qəbul edirəm. V üstə gəl, V, o da oldu deməli 2V.
Lan indi yere nezeren sürat ne yani iki defa artırırlar. Onda V1 2 beraber 2V üste gel 2V olacak. O da 4V. 4 evvel 2V idi indi 4V. 4V bölünsün 2V o da olacak 2. Demeli her birinin yere nezeren sürat iki defa artırırlarsa birbirine nezeren nispi sürati iki defa artar. Yani doğru cevap 14 numaralı testte olacak B variantı. Şimdi bakalım 15 numaralı test. Eyni istikamette müxtəlif sürətlerle beraber sürətli hareket eden iki cismi her birinin yere nezeren sürəti iki defa artırırlarsa onların birbirine nezeren nisbi sürət necə dəyişir? Əvvəlki test tapşırığında sürətlər eyni veya müxtəlif verilməmişdi. Burada isə qeyd olunub ki, eyni istiqam müxtəlif sürətlərdir. İndi V1, 2 bərabərdir. Eyni istiqamətdədirsə, onda çıxılır sürətlər. Deyək ki, V1 3V'dir. V2 də burada artırılır. İki dəfə artırılır. V2 də V olarsa olacaq sürət V1, 2, 2V. İndi hər birini artıracağım mən iki dəfə. 3V olacaq 6V, V də olacaq 2V. Onda olur 4V. Yenə bayaqki test tapşırığı olduğu kimi 4V bölünsün 2V, o da olur 2. Yəni 2 dəfə artar. 15 nömrəli testin cavabı D variantı. Aha, 16 nömrəli test tapşırığına. İki maddi nöqtənin sürətli proyeksiyasının zamandan asılılığı verilib. Deməli, V1x bərabərdir 5T. V2x də verilib 3T üstə gəl 2. Şəkilini verir. Birinci maddi nöqtənin ikinciyə nəzərən sürətli proyeksiyasının zamandan asılılığı. Bunları biz müqayisə eləməliyik. V bərabərdir V0 üstə gəl AT üstünü. Görür ki, birinci maddi nöqtənin sürəti başlanan sürəti sıfıra bərabərdir. Birinci maddi nöqtənin ikinci nəzərin sürətin proyeks zamanının asılılığı düsturuna istəyir. Bu, belə müqayisəmə ehtiyac yoxdur. Birinci maddi nöqtənin ikinciyə nəzərəm. V1 2-ni soruşur. Bu da V1 x çıxılsın V2 x olmalıdır. O da bərabərdir 5T çıxılsın 3T üstə gəl 2 3T üstə gəl 2 bu da bərabərdir 2T çıxılsın 2 olacaq. 2T çıxılsın. Bu da hansı variantdadır? B variantıdır. 17 nömrəli test tapşırığına baxaq. İdmançı 4 saniyə ərzində 10 metrbön saniyə sürətli, sonraki 6 saniyə ərzində 13 metrbön saniyə sürətli hərəkət. İdmançın orta sürətini tapın. V orta bərabər ümumi şəkildə düzdür. S ümumi bölünsün T ümumidir. T ümumi məlumdur. S1 üstə gəl S2 yazaq. Da da T1 üstə gəl T2 bərabərdir. S1 4 vurulsun, yəni V1 T1 ilə tapılacaq. 10 vurulsun 4. S2 isə V2 T2 ilə. Yəni 13 vurulsun 6 ilə. T1 isə 4 üstə gəl 6. O da bərabərdir 10 da 40. O da 78. Eləcək 100. 18, o da 11 tam 18 metr bölünsün saniye olacak ki doğru cevap B variantı.
18 nömrəli test tapşırığına baxaq. Çay axını istiqamətində suya nəzərən saatdə 36 km sürətlə üzən qayıq 600 metr məsafəni 50 saniyəyə qət edir. Çayın axın sürətini hesablanması tələb olunur. Axın istiqamətində gedirsə, onda yer dəyişimi və yaxud da ki, yol düstur S bərabərdir. V, qayıq üstə gəl, V, çay vurulsun, T düsturundan hesablanır. Axın istiqam suya nəzərin saat. Burada da cavab da saniyədə metrlə olduğundan biz həmişə dərslərimizdə deyirik ki, saniyədə 36 kilometrdə onu saniyədə metrə çevirməyə ehtiyac var. Hər bir abituriyent və ya şagird artıq bilməlidir ki, bu 10 metr bölünsün saniyədə əzbərdən bilməlidir. S verilib bizə 600. Çay axınlıqdan suya nəzərən sürəti bu. Qayığın sürəti deməkdir. 10-dur. Bu da V çayı tapdır. Bu da 50 saniyə. Bu da 60-ı 12 bərabər 10 üstə gəl V çay. Bundan da V çay bərabər 2 metr bölünsün saniyə olacaq ki, doğru cavab D variantı 18 nömrəli testdə. 19 nömrəli test 18 nömrəli testinə eynidir. 20 nömrəli test tapşırığına baxaq. 2 avtomobil hərəkət tənlikləri verilib. X1 bərabərdir 5 üstə gəl 2T və X2 bərabər 8 üstə gəl 5T. Birinci avtomobillə bağlı hesablama sistemində ikinci avtomobilin hərəkət tənliyi hansıdır sualı qoyulub. X bərabər, onda X2 çıxılsın, X1 düzsən hesablayırıq. İşte gəl 5T çıxılsın, 5 çıxılsın, 2T. Buradan da X bərabərdir, 3T, 8-dən bir üstə gəl, 3. 3T üstə gəl, 3. Yəni D variantı 20 nömrəli test tapşırığının cavabı. 20. Növbəti test tapşırığı 22-dir. Saniyədə 5 metr sürətlə hərəkət edən və uzunluğu 150 metr olan qatar nə qədər müddətdə qarşıdan gələn saniyədə 10 metr sürətlə malik qatardakı sərnişinin yanından keçər? Mən 150 metr uzunluğundakı qatardır. Və bu qatar saniyədə 5 metr saniyə sürətlə belə deyək də bizə görə sağa doğru hərəkət edir. Digər qatar isə saniyədə 10 metr bölünsün saniyə sürətlə onunla qarşı-qarşı hərəkət edir. Sual belə qoyuluq, bu 150 metrlik qatar onun qarşı-qarşı hərəkət edən qatardakı sərnişinin yanından hansı müddətdə keçər? Bu qatarın içindəki sərnişini bu test tapşırığında ölçüsüz götürmək lazım. Çünki bu qatarın ölçülərinə görə o heç bir bu qatar amma bəs bunu ölçüsünə qədər götürür 150 metr tamamı. Çünki sual qoyulub ki, bu qatarın tamamı o sərnişinin yanından nə qədər? İndi bu birinci vaqonu deyək, gəlib keçdi mi? Buradan başlayır ta sonuncu vaqona kimi 150 metrin sonuna qədər həmin bunlar qarşı-qarşı hərəkət elədiyindən biz əvvəlki testlərdə dedik ki, sürətlər toplanacaq. Onda bu test tapşırığını biz həll edə bilirik. S bərabərdir V1 üstə gəl V2 vurulsun T düsturundan. S burada götürürük 150 V1 5, V2 10 vurulsun T. Buradan da T bərabər 150-ni bölürük 15-ə olar 10 saniyə ərzində keçər. Bu cavabı da biz görürük.
Y varyantında demeli. İlmiş nömrəli test tapışırıqı da buna uyğundur. 24 nömrəli test tapışırına baxaq. İki maddi nöqtə hərəkət tənliyi verilib. İkinci nöqtə birinci nəzər sürətinin modunu soruşur. Deməli, x1 bərabər 2t üstəgəl 2, x2 də bərabərdir 3t üstəgəl 3. İkinci nöqtə birinciyə nəzərən sürətinin mod. Son koordinat düşüklərinə baxsaq, yəni müqayisə edirik bunu x0 üstəgəl bxt ilə. Görürüz, bu maddə düz xətti bərabər sürətli hərəkət edir. Onda həmin düzlə müqayisə edirik. V1-in yerində 2 dayanıb metr bölünsün saniyə. İkinci maddi nöqtənin sürəti isə 3 metr bölünsün saniyə. Bizdən də soruşur, ikinci nöqtənin birinciyə nəzərən sürətinin modulu. V2-1 soruşulur. Və V2 çıxılsın V1 və bərabərdir 3 çıxılsın 2, o da 1 metr bölünsün saniyə olar ki, doğru cavab 24-də Y variantı. Sonra baxıq 25 nömrəli test tapışırığına. Avtomobilin yolun birinci yarısını saniyədə 10 metr, ikinci yarısını saniyədə 15 metr sürətlə getirir. Avtomobilin bütün yolda orta sürətini. Orta sürət mövzusundan belə düşdür biliriz ki, əgər bütün yol iki bərabər yer dəyişməyə bölünübsə, onda V orta bərabərdir 2 V1 üstün V2, V1 üstəgəl V2 düşdüyünə istifadə etmək lazımdır. Daha səmərəli olar. 10 vurulsun 15 və 10 üstəgəl 15. Buradan da məxrəcdə 25 bunu vurmağa ehtiyac yoxdur. Çünki ixtisarlar gedəcək. Topladım mən. İxtisarları aparandan sonra 5 nümrəli testin cavabı 12 metr bölünsün saniyə alınar ki, doğru cavab da D variantı. 25 nümrəli testin cavabı oldu D variantı. 26 nömrəli test tapışırıq buna uyğundur. 27 nömrəli test tapışırıq. İki maddi hərəkət tənliyi verilib deməli. X1 bərabər 2T, X2 bərabərdir 4T kvadratı şəklindədir. Hərəkətə başladıqdan 2 saniyə sonra ikinci nöqtənin birinciyə nəzərən sürətinin modulu soruşulur. Yəni, 26 nömrəli test tapışırığına görə eləmədim ki, orada da S1 bərabər S2 bərabər S3 düsturu var 25-də olan kimi. Yəni, iki maddi hərəkət tənliklərdir. Hərəkətə başlayan 2 saniyə sonra ikinci nöqtənin birinciyə nəzərən sürətinin modulu soruşulur. Biz baxmalıyıq, əvvəlcə bir cisimlər necə hərəkət edir? X1 cismi x0 üstəgəl bxt düzünə müqayisə edib baxmalıyıq. X2 cismi üçün isə x0 üstəgəl v0 xt üstəgəl axt kvadratı bölünsün 2 düzünə baxmalıyıq. Bunları müqayisə eləsək görərik ki v1 proyeksiyası 2 metr bölünsün saniyədir. İndi ikinciyə baxaq. Müqayisə V0 sıfırdır. Təcil isə AX bölünsün 2-nin yerində 4 dayandığından AX bərabərdir 8 metr bölünsün saniyə kvadratıdır. Sürətlərini tapdıq deməli bunların. İndi biri düz xətti bərabər sürətli hərəkət edir. Birinci maddə. İkincisi isə bərabər yeyinləşən hərəkət edir. Bizdən də hərəkət 2 saniyə sonra. 2 saniyə sonra birinci düz xətti bərabər sürətli hərəkət onun sürəti dəyişməyəcək. Amma ikinci cismin sürəti isə V2 bərabərdir V0 üstəgəl
AT düstüründə yerinə qoymaqla V0 0-dır. A 8, T 2 isə 16 olacaq. Necə-necədən sürətinin modulu deyirsə, deməli V2, 1 bərabərdir V2 çıxılsın V1. O da bərabərdir 16 çıxılsın 2, yəni 14 metr bölünsün saniyə olur ki, doğru cavab Y variantdır. ...29 nömrəli test tapışına baxaq. Avtomobil hərəkət vaxtının 4-də 1 hissəsini saniyədə 8 metr sürətlə, qalan hissəsini isə saniyədə 4 metr sürətlə getmişdir. Avtomobil bütün yolda orta sürətini hesablaması tələb olunur. V orta bərabər yenə S ümumi bölünsün T ümumi yazırıq, bərabərdir. Bütün yol iki yerə bölünür. Birinci... 4 zamanın 4 2 yerə yox üzr istəyirəm. 4-də 1 hissəsini zamana görə bölünür. 4-də 1 hissəsini 4-də 3 hissəsini. Bunu S1 üstə gəl S2 yazaq. Bunu T ümididir T yazırıq. Bərabər S1 V1 T1 düstünə görə 8 vurulsun 4-də 1 T olacaq. Üstə gəl S2 isə 4 vurulsun 4-də 1-i, sonra təbii ki 4-də 3 olacaq zamanın. 4-ü burada T, o da bərabərdir. 2T üstə gəl 3T. T-lər ixtisar gedir, cavab olacaq 5 metr bölünsün saniyə. Yəni 29 nömrəli test tapışının cavabı oldu deməli B variantı. 30 nömrəli test tapışına baxaq. Cismin sürətinin proyeksiya zamandan asılı qrafik verin. 4 saniyə müddətində cismin orta sürətini soruşur. V orta bərabər yenə S ümumi bölünsün T ümumi düzünə müraciət edirik. Bilir ki, sürətin proyeksiya zamandan asılı qrafikinə görə yolu və ya yer dəyişməni qrafikin altında qalan figurun sayəsinə görə tapmaq olur. Burada da figur 3 bucaqdır, oturacağı 4 vahiddir, hündürlüyü isə 5 vahid. Onda 2-də 1 AH düzsünə görə 4 vurulsun 5, T ümumi də 4 saniyədir. Bu da 4-də 10 olar, o da 2-də 5, yəni 2 tam 10-da 5 metr bölünsün saniyə olur ki, doğru cavab D variantı olacaq. 30 nömrəli test tapşırığında. 31 nömrəli test tapşırığı da buna uyğundur, amma trapesiya hesablamaqda bəzi şagirdlərimiz çətinlik çəkir. Yəni demə V orta düzlüyünü tətbiq edirik. S ümumi bölünsün T ümumi. Trapesiyanın sahə düsturu oturacaqların cəminin yarısı vurulsun hündürlük, yəni orta xətt vurulsun hündürlük düzlüyündən. Burada oturacaqları tapmaqda şagirdlər çətinlik çəkir. Burada 6 və 3-dür oturacaqlar. 6 üstə gəl 3 bölünsün 2. Hündürlük də 20-yə bərabərdir. T ümumi də 6 saniyə. Hesablamalar aparandan sonra da hesablamalar aparmaq istəmirəm. Burada olacaq deməli 15 metr bölünsün saniyə. Yəni, 31 nömrəli test tapışının cavabı oldu B variantı. Baxaq, 32 nömrəli test tapışığına. 5 müxtəlif cismin və A cismin yer dəyişmələrinin proyeksiyalarının zamandan asılı qrafik vermiş. Hansı cismə nəzər A cismin sürətinin modulu ən kiçikdir? Buna oxşar test tapışını eləmişik biz. Şifahidir bunu, amma təbii ki, başa düşməz. A cisminin yerdən zamana sıkrapını bilir. Hansı cismin nəzərən A cisminin sürətli modulu ən kiçikdir deyəndə onunla eyni istiqamətdə və ona ən yaxın olanı olmalıdır. Demək, bir cismin nəzərən 32 növləri testin cavabı mənə olacaq D variantı.
33 buna uyğundur. 34 nömrəli tapşırığa baxaq. Cismin hərəkət tənliyi x bərabər 10 üstə gəl 5t şəklindədir. X bərabər 10 üstə gəl 5t. Hərəkət tənliyi verilmiş hansı cismə nəzərən bu cismin sürətinin modulu ən böyükdür? Əslində, yuxarıda izahat verdiyimiz misalların, test tapşırıqların heç də qədər böyük fərqi yoxdur. Bunu düz xətti bərabər son koordinat düzə müqayisə eləsək, bu cismin sürətinin 5 metr bölüsünün saniyə olduğunu görürük. Hansı cismə nəzərən sürətin modulu ən böyükdür deyəndə, birincisi, əgər bu cismin sürəti müsbətsə, onun sürəti mənfi olmalıdır. Yəni, əks istiqamətdə hərəkət eləməlidir. Burada da görürsünüz ki, B variantı, C variantı, D variantı. Bu üçü əks istiqamətdə hərəkət eləyir bu cismə görə. Amma ən böyük soruşursa, modulca ən böyük olan hansıdır? B variantında x bərabərdir, 10 çıxılsın 5D, deyil mi? Onda burada da sürət V2, bunu V1 adlandırsaq, bərabər mənfi 5 metr bölünsün saniyədir. Bizdən onun qiymətini soruşmur, hansı cismə qiymətini soruşsaydı, V1, 2 bərabər 10 metr bölünsün saniyə olardı. Demək, doğru cavab 34 nömrəli tapşırıqda olur B variantı. Sonra 35 nömrəli buna uyğun olduğuna görə 36 nömrəli test tapşırığına baxaq. V sürətli hərəkətdə eskalator üzərində həmin istiqamətdə yerə nəzərən sürəti 3V olan sərnişin gedir. Sərnişin eskalatorla bağlı hesablama sistemində sürətinin modulunu hesablayın. Bu, nisbi sürət mövzusundan bildiyiniz sürətlərin toplanması düsturuna görə izahı verilir. Bilirsiniz ki, V, yəni cismin sükunətdə olan hesablama sisteminə nəzərən sürəti bərabərdir. Həmin cismin hərəkətdə olan hesablama cisminə nəzərən V1 sürəti ilə hərəkətdə olan hesablama sisteminin sükunətdə olan hesablama sisteminə nəzərən sürətlərinin cəminə. Bunu bəzən şagirdlərimiz başa düşməkdə çətinlik çəkir. Fikrim burada indi məsələyə aydınlıq gətirək. V sürətini hərəkət edən eskalator üzərində həmin istiqamətdir. Mə eskalator V sürətindən yerə nəzərən sərnişin isə 3V. Deməli, sükunətdə olan hesablamaya nəzərən sürəti 3V-dir. Bu V-dir, yerə nəzərən sürəti 3V-dir. Sərnişin eskalatorla bağlı hesablama sistemi V üstə gəl V2. Buradan da V2 bərabərdir 2V olacaq ki, doğru cavab 36 nömrəli testdə A variantı. Növbəti testdə baxaq, 37 bununla eynidir. 38 nömrəli test tapşırığına baxaq. Şəkildən görünür ki, bu çox maraqlı test tapşırığıdır. Şəkildə 3 avtomobilin sürətləri və hərəkət istiqamətləri verilmişdir. Avtomobillərin birinci deməli V2-1 V2-1 Əvvəlcə demək, nisbi sürətləri tapaq. V2 bərabərdir. V2 çıxılsın V1. O da bərabərdir. İkinci cismin sürəti 100-dür. Birincininki 60 və eyni istiqamətdə yönəldiyindən 100 çıxılsın 60 bərabər 40 metr bölünsün saniyə. İkinci V2-3 V2-3 bərabərdir. V2 çıxılsın. V3. V2-100, V3-80 və bunlar bir-birinin əksinə
yöneldiğinde süretler toplanacak. 100 üstte gelse isen o da 180 metre bölünsün saniye. Üçüncü bizden soruşulur V3-1. V3-1 beraber V3 çıkılsın V1. V3 80'di, V1 60'dı ve bunlar birbirinin eksine yöneldiği için toplanır. 80 üstte gel 60 beraber 140 metre bölünsün saniye. Şimdi diyagramda bakak görek bunlar cevaplara uygun. 40 olan demeli B variantı ve Y variantı. Ya B demeli ya Y. Sonra ikincisi 180. 180 demeli 160'dan ikincisi 180, 140 demeli doğru cevap Y variantı olacak. Kırk nömrəli test tapşırığına bakırıq. Bu çok maraqlı test tapşırığıdır. Yeterli dərəcədə izahatını vermişəm test tapşırığına, belki testlərdə. Mən bir də izahat verim. Başlanğıc koordinatları eyni olan iki cismin sürətinin proyeksiyon zamandan asılığı təsvir olunmuşdur. Hansı zaman intervalında cisimlər bir-birinə yaxınlaşır? Demək, bu iki maddə, biri düz xətti bərabər sürətli hərəkət edir, birincisi. İkincisi, əvvəlcə bərabər yavaşlayan, sonra düz xətti bərabər sürətli, bərabər yavaşlayan, bunlar seçilmiş o istiqamət təbii ki, sonra bərabər yeniləşən hərəkətini davam edir. Deməli, birinci cisim düz xətti bərabər sürətli, ikinci cisim isə həmin istiqamətdə bərabər yavaşlayan hərəkət etdikcə, yəni getdikcə, sürəti azaldıqca, və eyni zamanda görürük ki, modulca deməli ondan aşağıdadır da bu sürət, ikinci cismin sürət qrafiki. Deməli, həmişə sürəti birincidən kiçikdir. Ona nə deməkdir? Həmişə geridə qalacaq. Elə bil ki, biri qaça-qaça gedir, o digər isə elə yavaş-yavaş, axsiya-axsiya gedir və o həmişə geridə qalacaq. Müəyyən müddətdən sonra, bu T4 müddətidir, bu müddətdə onların sürətləri bərabərləşəcək. O sürətlər bərabərləşənə kimi onlar bir-birinə uzaqlaşmaqda davam edir. İkinci cismin sürəti gəlib T4 anında birinci cismə çatır, sürətlər bərabərləşir. Bundan sonra ikinci cismin sürəti getdikcə artır. Getdikcə artır, birinci cismin sürətini sabit saxladığından ikinci cismi get-gedə ona əvvəl uzaqlaşırsa, indi yaxınlaşmağa başlayacaq. Ona görə bu test tapşırığının cavabı T4-5, yəni A variantı olacaq. 42 nömrə, 41 çünki bununla eynidir. 42 nömrəli test tapşırığına baxaq. Gördüyünüz kimi, iki cismin sürət vektorları verilib. Deyir ki, iki cismin yerə nəzərən sürət vektorları təsvir olunmuşdur. İkinci cismin birinci cismə nəzərən sürətinin istiqaməti. İkinci cismin birinci cismə nəzərən deyirsə, V2 çıxılsın, V1-i soruşulur deməli. Bizə verilib deməli, sürət vektorundan biri belədir, bu V1 vektorudur. İkincisi verilib bizə, V2 vektoru. Eğer bizden V2 bir soruşulursa, ilin əvvəlində dərslərdə biz qeyd eləmişdik ki, iki vektorun üçbucaq qaydasından fərqini tapırıqsa, onlar eyni nöqtədən, yəni eyni başlanğıc nöqtəyə gətirilir, çıxılanın sonundan azalanın sonuna doğru yönəlmiş vektor həmin iki vektorun fərqidir. Onda biz V1 vektorunu fikir verin, belə çəksək, yəni eyni nöqtəyə gətirdik də, eyni nöqtəyə gətirdik, A adlandıraq, yəni istiqaməti və miqyası olduğu kimi saxlayaraq, paralellik olduğu kimi qalmalıdır, ölçüsü də olduğu kimi. Sonra qeyd elədik ki, çıxılanın sonundan azalanın sonuna doğru. Bak, bu vektor olacaq onların fərqi V
2, 1, yəni ikinciyə, birinciyə nəzər. İndi baxaq görək cavablar arasında beləsi var mı? Bəli, Y variantı. 42 nömrəli testin cavabı deməli oldu Y variantı. 43 nömrəli test tapşırığına uyğundur. 44 nömrəli test tapşırığına baxaq. Müəyyən hündürlükdə üfüqi istiqamətdə hərəkət bərabər sürətlə hərəkət edən vertolyotdan düşən cismin vertolyotla bağlı hesablama sistemində hərəkət trayektoriyası hansıdır? Bunu biz bilməliyik ki, vertolyotdan düşən cisim əvvəlki sürətini saxlamaq istəyəcək, yəni ətalət qanununa görə onun trayektoriyası belə olacaq. Amma bu vertolyot da bu V sürətinə belə getdiyinə görə o vertolyotla bağlı hesablama sistemində, yəni pilota görə həmişə bu cisim belə düşəcək. O vertolyotda olan sərnişinə görə həmişə belə olacaq. Yəni doğru cavab C variantı. Amma yeri gəlmişkən onu da qeyd edeyim ki, yəni yerdə olan müşahidəçiyə görə baxın bu parabola üzrə hərəkət olacaq. 45 nömrəli testə baxaq. Müşahidə başlanan anda bir-birinə müəyyən S0 məsafədə olan iki avtomobil sabit 2V və V sürətlə hərəkət edir. Hansı qrafik avtomobillər arasındakı məsafənin zamandan asılılığını ifadə edir? Birinci cisim, vaqonun şəklini çəkməyəcəm, A cismi hərəkət edir. Onun arxasınca da B cismi hərəkətə başlayır deməli. B cismin sürəti 2V-dir, A cismin sürəti isə V-dir. Bunlar arasındakı məsafə öncə verilib deməli S0. Təbii ki, B cismi, yəni birinci cismin sürəti ikincidən 2 dəfə böyük olduğu üçün bu müəyyən müddətdən sonra gəlib ona çatacaq. Ona çatan anda onlar arasındakı məsafə 0 olacaq, çünki eyni nöqtədə olacaq. Sonra B cismi, yəni birinci cisim gəlib A cismini, yəni ikinci cismi ötüb keçəcək müəyyən müddətdən sonra. Deməli, əvvəl onlar arasında məsafə S0 idi, sonra onlar arasındakı məsafə 0 olur, sonra birinci cisim onu ötüb keçəcək. Ötüb keçəcəksə sürətidir ki, böyük olan onlar arasında məsafə getdikcə açılacaq. Bu dediklərimi görürsünüz C variantında. Əvvəlcə S0 var idi onlar arasında məsafə, sonra 0 oldu, sonra getdikcə onlar arasında məsafə açılacaq. 46 nömrəli test tapışına baxaq. Burada bir dənəsinə izahat versəm, əslində onun əyanı, hətta ki, çəkim izahını verim. Bu 3 cismidir deməli. Bu 2 cismi. Bu 1 cismi. Sonra deməli, burada da A nöqtəsi çəkək. Sual belə qoyulub. Çayın axın sürəti V çay və 5 üzgüçünün suya nəzərən sürət vektorları verilmişdir. O nöqtəsindən üzməyə başlayan hansı üzgüçü A nöqtəsində ola bilər? 4 vahid yetməz. Orada miqyas demək bir dama götürmüşdüm. Mən iki damanı vahid qəbul elədim. Onda çayın sürətini mən 4 dama götürməliyəm. İndi bunu necə tapırıq biz? Sürətlərin toplanmasına görə. A nöqtəsində bunlardan hansı olar? O bizləri çəkmədim. İndi niyə çəkmədimi görəcəksiniz. Bu bir cismi, bax, bu nöqtəyə biz bu çayı demək gətirsək, çayın sürət vektorunu. Bax, olacaq belə bu V çay vektoru. Onda
toplanması düsturuna göre bakın o vektör belə yönelecek. Deməli buradan nəticə çıxır ki bu A nöqtəsində bir cismi ola bilər. İki cismi buraya gətirsək, iki cismi o əvəzləyici sürət vektoru belə olacaq. Bir cismi buraya gətirsək, belə bax, qırıq-qırıq çəkin bax, belə olacaq. Bu üç cismi üçün belə yönələcək. Təbii ki, obislər üçün də daha da uzağa gedəcək. A nöqtəsində yalnız ola bilər bir cismi. Bunu heç bu sürətlərin toplanması düsturunu tətbiq eləməyib də gözlə görmək olar. Bu fəslin, yəni düz xəttli bənamizdə dəyişən sürətli hərəkətin son bölümü, eyni zamanda bu fəslin son test tapşırığı, 47 nömrəli tapşırıq. İki cismin sürətinin proyeksiyasının zamandan asılı qrafiyi. Hansı qrafiyi ikinci cismin birinci cismə nəzərən sürətinin proyeksiyasının zamandan asılığına uyğundur? Əvvəlcə, fikirin, İkinci cismi birinciyə deyirsə, V2-1 bərabərdir, V2 çıxılsın V1. İlk anda ikinci cismi sürəti 0-dır, birinci cismi sürəti isə 5. Deməli, mənfi 5 metr bölünsün saniyədir hərəkətin əvvəlində ikinci cismin birinci cismə nəzərən nisbi sürəti. Müəyyən müddətdən sonra İkinci cismin sürəti 5-ə bərabərdir. Yəni, birinci cismin sürətinə bərabərləşir. Onda V2-1 bərabər 0 olacaq. Sonra davamında isə ikinci cisim onun sürəti artacaq təbii ki. Bunu bəs cavablarda hansında görürük? Əvvəlcə, -5, sonra 0, sonra artacaq V2-1. Bunu görürük biz yalnız C variantında. 47 nömrəli test tapşırığının cavabı C variantı. İnanmaq istərdim ki, bunu yorumlarda görmək istəyərəm. Müəyyən qədər sizə faydam çatmışdır. Növbəti fəsillərdə, növbəti videolarda görüşənədək. Özünüzə yaxşı baxın, önəmli olan sizsiz. Binokulda qalın.